Nəsimi rayonunun Bakıxanov küçəsi ilə Mirəli Qaşqay küçəsinin kəsişdiyi ərazidə səkilərin yenidən qurulması işləri aparılır. Maraqlısı isə odur ki, təmir aparılan ərazidə nə sürücülərə, nə də həmin ərazidən keçən piyadalara təmir işlərinin aparılması ilə bağlı heç bir xəbərdarlıq nişanı yerləşdirilməyib. Bu isə ərazidə gediş-gəlişə maneələr yaradıb. Yaranmış vəziyyətlə bağlı iş icraçısı ilə əlaqə saxlamaq istədik ki, bu cür reaksiya ilə qarşılaşdıq. Heç başa düşmədim, səsi yaxşı gəlmir müəllim. Ya, başqa bir şey demir, sadəcə deyir toz torpaq olacaq, cəmaat şeydir, xəstələnik yarana bilə, belə bir şey deyir. Yaxşı. Ərazidə çalışanlar onlara verilən tapşırığı icra etdiklərini, təmir işlərinin isə bir neçə günə yekunlaşacağını bildirdilər. Bu müvəqqəti də bir günlük keçər. Bir günlük, iki günlük tez keçər. Biz də çalışırıq ki, su ilə kəsərik, o qədər toz torpaq olmasın.